Dövlətin sənətkarlara və kənd təsərrüfatı məhsullarının emalı ilə məşğul olanlara dəstəyi sayəsində bazarlara Made in Azərbaycan adı altında artıq yeni brend daxil olub. Adı ailə biznesinə asan dəstək, qısaca desək, ABAD-dır. Sənətkarların və kənd təsərrüfatı məhsulları istehsalçılarının işinin asanlaşdırılması məqsədini daşıyan layihə çərçivəsində ekoloji təmiz süd məhsulları da hazırlanır. Uzun illərdir mallarla məşğul olmuşam. Bu 2 ildir, son 2 ildə simental hoş tenicisinə çevirmişik. Bizim yoluyla gəlib düzdür. Qurban Hüseynov hobi kimi başladığı heyvandarlıq sahəsini indi ailə biznesinə çevirib. Buna ABAD-ın sayəsində nail olub. Fermer deyir ki, əvvəllər əldə etdikləri südü nə edəcəklərini düşünürdülərsə, daha buna da ehtiyac qalmayıb. Çünki süddən müxtəlif növ peynir məmulatları hazırlayırlar. İstehsal olunan məhsul isə ABAD-ın vasitəsilə satışa çıxarılır. Dövlətimiz sağ olsun, köməklik göstərib, ABAD-ın xətti ilə kontener verilib. Kaşar pendiri, saçak pendiri, İtalyan pendiri bu növləri hazırlayır. Pendirin hazırlanması prosesi isə 3 gün çəkir. Səhər 8-9 radələrində öz təsərrüfatımızdan süd məhsulunu alıb. Gördüyünüz kimi bu kontinerdə, bu qazanda bişirilir 85 dərəcəyə qədər. Sonra soğutma prosesi gedir, müəyyən bir saat vaxt alır. Sonradan bunun qablaşdırılması. Sonra bunun mayalanma prosesindən sonra bir neçə saat təbii ki gözləmək düşür. Hazır məhsul soyducuya yığılır. Burada 24 saat qaldıqdan sonra pendirin dartılma prosesi başlayır. Yekunda məhsul qablaşdırılır. ABAD-çılar üçün ən başlıca meyar müştəri razılığıdır. Ona görə də istehsal prosesində hər bir xırdalığı nəzərə alırlar. Bu səbəbdən də keyfiyyətə tam zəmanət verilir. Məsələn, su tərkibi, yağlılığı, temperaturu, pH-ı, elə bir ki, tərkibində zülaldı, laktozadı, maltozadı və s. dəyərləri tam asanlıqla müayinə edə bilirik. ABAD-çı ailə ekoloji təmiz məhsulun çeşidlərini artırmağı da düşünür. Bununla bağlı artıq xarici mütəxəssislərin təlimlərində iştirak ediblər. Uyğunluq sertifikatı alan kimi istehsala başlayacaqlar. Balakəndə ABAD tərəfindən ümumilikdə 12 ailə müxtəlif məhsullar hazırlamaq üçün konteynerlərlə təmin edilib. Bunlardan ikisi pendir istehsalı ilə məşğuldur. Təqdim etdiyimiz konteynerlərdən yanaşı biz artıq Birləşmiş Millətlər Təşkilatının inkişaf proqramı əsasında onların dəstəyi ilə Şəki Zaqtala İqtisadi rayonu üzrə 44 ailəyə əlavə olaraq dəstək göstəriləcəkdir və həmin ailələrdə artıq onlarla təlimlər keçirilir və onlara da zəruri istehsal avadanlıqları təhsis olunacaq və istehsal prosesi öyrənildikdən sonra onlarla müqavilə bağlanacaq və onların da istehsal etdikləri məhsullar satışa çıxarılacaqdır. 4 illik proqramın məqsədi daha çox ailəyə öz biznesini yaratmağa dəstək olmaqdır. Günel Feyzullayeva, Nigar Davudova, Vüqar Mirzəyev, Lalə Məmmədova, xəbərlər.